Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Başnazir Əli Əsədov Azərbaycan Respublikasında ixrac idxal əməliyyatları üzrə gömrük rüsumlarının dərəcələri haqda Azərbaycan Respublikası Nazirlər Kabinetinin 1989-cu il 22 aprel tarixli 91 nömrəli qərarında dəyişiklik edilməsi barədə qərar imzalayıb. Qərara dəyişikliklə Füzuli, Laçın və Zəngilan rayonlarında beynəlxalq hava limanlarının tikintisi üçün idxal edilən malların xarici iqtisadi fəaliyyətinin mal nomenklaturası üzrə siyahısı təsdiq edilib. Müəyyən edilən mal nomenklaturasına müvafiq idxal olunan malların Füzuli, Laçın və Zəngilan beynəlxalq hava limanlarının tikintisi üçün istifadəsinin təsdiq edilməsi Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən həyata keçiriləcək. Qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minir və 2024-cü il 1 yanvar tarixinə dək qüvvədədir. Xəbər verdiyimiz kimi Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin Antalya şəhərində keçirilən Antalya Diplomatiya Forumu çərçivəsində Cənubi Qafqaz Regional Sülh və Əməkdaşlıq üçün Yeni İmkanlar mövzusunda təşkil edilmiş panel müzakirələrində çıxış edib. O, çıxışı zamanı vasitəçilik olmadan regionda sülhə nail olmaq mümkün deyil, mehriban qonşuluq münasibətləri yaradılmalıdır. Bunun alternativi yoxdur, deyə fikir səsləndirib. Nazir noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatdan sonra Azərbaycan-Ermənistanla münasibətlərin normallaşdırılması istiqamətində addımlar atıldığını deyib. Buna misal olaraq, nazir ötən qış Rusiya qazının Azərbaycan ərazisindən keçməklə Ermənistana ötürülməsini misal göstərib. İqtisadiyyat naziri Mikayel Cabbarov Pakistan Milli Mühəndislik Xidmətləri şirkətinin nümayəndələri ilə görüşüb, bu barədə məlumatı İqtisadiyyat Nazirliyi yayıb. Nazirliyin yaydığı məlumatda deyilir ki, Mikayel Cabbarov ölkəmizin Pakistanla sıx dostluq və qardaşlıq münasibətlərini vətən müharibəsi zamanı Pakistanın Azərbaycanın mövqeyini bir mənalı dəstəkləməsinin yüksək qiymətləndirildiyini vurğulayıb. Görüşdə Pakistanla iqtisadi əlaqələrin genişləndirilməsi üçün böyük potensial, keçirilən görüşlərin və aparılan səmərəli müzakirələrin tərəfdaşlığın genişlənməsində rolu qeyd edilib. Nispak şirkətinin icraçı direktoru Tahir Məsud rəhbəri olduğu şirkətin fəaliyyəti barədə məlumat verib. Pakistanın Azərbaycandakı səfiri Bilal Hayeninin də iştirak etdiyi görüşdə işğaldan azad edilmiş ərazilərdə həyata keçiriləcək yenidən qurma layihələri üzrə əməkdaşlığa dair müzakirələr aparılıb. Dünən İranda keçirilən prezident seçkiləri nəticəsi artıq bəllidir. İranın seçki qərargahının açıqlamasına əsasən, ümumi səslərin 62%-ni qazanan İbrahim Reisi prezident seçilib. Yeni prezidentə 17 milyon 600 min nəfər səs verib. Həsən Ruhani yeni seçilən prezident İbrahim Reisini təbrik edərək ona uğurlar arzulayıb, səslərin hesablama prosesi isə hələ ki davam edir. Rusiyada paraşütçüləri təlim məşqlərini aparan L-410 təyyarəsi qəzaya iniş edib. Hadisə Rusiyanın Kemerovo vilayətində baş verib. Vilayətin Promışlıni rayonunun Juravlyov kəndi yaxınlığında qəza eniş edən təyyarədə 7-si paraşütçü, 2-si heyət üzvü olmaqla 9 nəfər həlak olub, 5 nəfərin isə vəziyyəti ağırdır. Məlumata görə qəzadan əvvəl təyyarə pilotlarının mühərrikdən birində nasazlıq yaranması barədə dispetçerə məlumat verdiyi bildirilir. Geri qaydarkən qəza iniş edən təyyarə qanadının ağaca dəyməsi nəticəsində aşıb. Və sonda hava haqqında olan məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 20-sində Bakıda və Abşeron yarımadasında hava günəşli keçəcək, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu yarımadada gecə 23-25, gündüz 30-35 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunun nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək.
Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Səhər bəzi dağlıq ərazidə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40 dərəcə. Dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi metroloji proqnozu gəlincə, Sabşeron yarımadasında metroloji amilləri mülayim tərəddüdü gözlənir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir. Abşeron çimərliklərində şimal-şərq küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Dənizin suyunun temperaturu şimal-şimərliklərində 22-23, cənub-şimərliklərində isə 23-24 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.